Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Aziz Müslümanlar, aziz hemvetenlerim. Bu gördüğünüz mescid adına layık mescitti. Sahesi az olsa da, balaca məscid olsa da, lakin tikən adamın niyyəti möhtəşəmdir. Adına diqqət etdirsə də məscidin qəribə adı var məscidin. Sanki yedim. Nə üçün bu məscidə bu adı veriblər? Bunun bir qısa tarixçəsi var. Qısa şəkildə anladım sizə. Deməli, bu məscidi tikən adam gəlirmiş bazara. Bazarda bir növbar meyvə gördükdə, məsələn, deyək ki, nar, alma, armud və s. Ondan sanki yedim deyib, onun qiymətini, yəni dəyərini olan pulu kənara qoyulmuş. Bu pulları yığıb, həmin pullarla bu məscidi tikib. Allah subhanahu wa ta'ala, baxın, onun etdiyi əmələ nə dərəcədə bərəkət verir. Məşhur hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kimin niyyəti, ahirəti qazanmaq olarsa, Allah onun qəlbini zəngin edər. Bu adam hər şeydən qani olar. Onun işlərini avand edər və dünya malı ram edilmiş halda gəlib onu tapar. Kimin də niyyəti dünya malını qazanmaq olarsa, yəni tamahkar, acgöz olarsa, Allah subhanahu teala onun kasıblığını iki gözü arasına qoyar. Heç nədən razı olmaz. Onun işlərini dolaşığa salar və dünya malından da ona yalnız qədərinə yazılanı çatar. Odur ki, əziz müsəlmanlar, dünya dalınca yox, ahirətə can atın. Dünyada sadəcə istifadə edin. Yəni, yaşamağınız üçün eviniz olsun, yedməyiniz üçün miniyiniz olsun, yeyəcəyiniz olsun, yeyəcəyiniz olsun. Ancaq könlünüz ona bağlanmasın, qəlbiniz ona bağlanmasın, qəlbiniz ahirətə bağlansın. Ömrünüzün sonuna qədər ahirətə can atın. Bu əsrin böyük alimlərindən olan İbn Üzeymiyyə rahimehullahın qısa, lakin çox böyük faydalı nəsihəti var. Deyir ki, dəbdəbəli həyat insanı məhv edir. İnsanların bir çoxu, bəlkə də əksəriyyəti, dəbdəbəli həyata can atır. Baxırsan ki, evim filan cür olsun deyir, maşınım filan cür olsun deyir, geyimim filan cür olsun, yeməyim filan cür olsun deyir. Ancaq bunların arasında ibadət barədə qəlbim islah olsun, qəlbimdə iman, təqva artsın deyənlər çox azdır. Əksəriyyət dünyaya meylədir, dünyaya bağlıdır. Halbuki dünyadan sadəcə istifadə etmək lazımdır. Necə ki, İbn Teymiyyə rahimehullah deyir, bu dünya miniləcək uzunqulaq kimi, yaxud təbii ehtiyacı rəf ediləcək ayaq yolu kimi istifadə edilməlidir. Ondan artıq bu dünyanın dəyəri yoxdur. Və Həsən Əl-Basrı rahimehullah həmçinin deyir ki, kim dünya malının nə dərəcədə dəyərli olduğunu bilmək istəyirsə, qoy ayaq yoluna baxsın. Ayaq yolunda olan nəcasətə baxsın. Onda bu dünya malının nə dərəcədə dəyəri olduğunu biləcək. Peyğəmbər sallallahu aleyhi və səlləm də hədisdə buyurur ki, əgər bu dünyanın Allah yanında bir dəyəri olsaydı, kafirə bir udum, bir qurtum su verilməzdir. Bu dünyanın Allah yanında heç bir dəyəri yoxdur. Amma nədənsə müsəlmanların böyük əksəriyyəti dünyaya bağlıdır. Dünyaya bağlandıqca da Allah subhanahu teala insanı uzatmır. Tarixə baxsaq görərsiniz, Allah teala ahirətə bağlı olan insanları ucaldır. Həmişə ucaldır. İndi də ucaldır və bundan sonra da ucaldacaqdır.
Lakin dinar və dirhəmin qulu olan kimsələri həmişə məhv eləyib, alçaldıb və alçaldacaqdır. Odur ki, çalışın, ahirətə bağlı olasınız. Və bu münasibətlə yeri gəlmişkən, xüsusilə qeyd etmək istəyirəm ki, hal-hazırda Azərbaycanda Qarabağ uğrunda gedən döyüşlərdə nə qədər bizim soydaşlarımız Allah yolunda şəhid olur. Bu şəhidlərin ailəsi qalıb, yəni dul qadınlar və onların övladları, onlara yardım etməyiniz ahirət üçün edilən əməllərdən sayılacaq. Vallahi ki, sayılacaq. Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə, İmam Müslimin səhihində olan hədisdə buyurur ki, Mən xaləfəl xaricə fi əhlihi və məlihi bi xayrin fələhu nisfu əcri xaricə. Kim Allah yolunda vuruşan mücahidin ailəsinə maddi yardım göstərərsə, köməkli edərsə, ona həmin mücahidin qazandığı savabın yarısı qədər savab yazılır. Başqa bir hədisdə də Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim dul qadınlara və yetimlərə yardım edərsə, gündüzləri oruç tutan, gecələri ibadətlə məşğul olan və Allah yolunda cihad edən kimsənin savabı qədər savab qazanır. Olur ki, o insanlara yardım edin. Yardım edin ki, Allah da sizə kömək eləsin, Allah da sizə yardım etsin. Sonda həmişə olduğu kimi, xalqımız üçün, vətənimiz üçün Allahdan kömək diləyərək, Peyğəmbərimiz sallallahu aleyhi və sələmin bizə öyrətdiyi dua ilə dua edib deyirəm. Allahümmə ənsurnə alə mən zaləmənə və ərinə minhum fəərənə. Allahım, bizə zülm edən kimsələrə qalib gəlməyə bizə yardım et və onlardan aldığın intiqamımızı bu dünyada bizə göstər. Subhanək Allahümmə və bihəmdik. Əşhədu əllə iləhə illə ənd. أستغفرك وأتوب إليك